Demek Ctrl U. Bunu götürürüm. Bir saniye ve gəlirəm bura. Demek mənim failim Out'un içersen login. Bəli, budur. Login niye açmadı? Klik etdik mi? Etdik. Tamam, bu extended'dir up'dan falan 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 falan. Yaxşı, mənim bu ihtiyacım yoxdur. Gəlirəm bura. Ne istedir? jQuery images eynən app'daki olandır. Yəni bir də yazmayayım. Bunları komple götürüb yapıştırıram bura. Bu belə. Sonra nə istəyir məndən? Bunu da az deyim. Bir saniye. Tamam. Sonra nə istəyir məndən? Yenə bu kodlar. Əlimizdəykən bunu da yazım. Cast up. Font alasam. Eynən səhvimizə biz check bootstrap minges. Bunun bir dənə tamam ehtiyac yoxdur buna. All minges-ə bunu da belə edəcəm. Əla. Yaxşı, admin LTE baxaq gör nə yazır bura. Admin LTE falan heç ehtiyac yoxdur buna da ehtiyac yoxdur. Bunu da götürürəm. Sonra deyir ki, bura yaza bilərəm. Qalsın bunu yaza bilərəm sistemə. Sistemə daxil olmaq üçün belə deyək də. Giriş edim. Əla. Və forumdur, forumdur. Forum action yığışdıraq, hələ ki yığışdıraq. Action yığışdıraq. Tamam, burada input email-dir. Biz email eləməyəcəyik. İstifadəçi adı edəcəm. Onu da sizə göstərəcəm ki, necə olur. İstifadəçi adı. Input da burada text edəcəm. Form control. Buna da ehtiyacım yox. Bu email üçündür. İstifadəçi adı düz yazdıq. Password da burada şifrə yazıram. Və password qalır burada. Əslində bu belə bir şey idi. Bir saniyə qalsın bu. User deyim buna. Və burada da şifrə deyəcəm. Tam look olsun. Yadda saxla olsun mu? Olsun, tamam, yadda saxla. Yadda saxla desin. Yəni giriş edəni yadda saxlasın. Əla. Bu da və burada böyle nədir? Sigin. Tamam, daxil ol deyək də buna da. Daxil ol. Əla. Bunlar mənə lazım deyil. Tamam, gözəl. Demək olar ki, hazır. Baxaq. Login deyirəm. Əla, super. Xatam var mı? Nə xatasıdır? Nə deyir? All minces tapılmadı. Niyə tapılmadı? Casta plugins font. Ha, silmə yadımızdan çıxıb. Əla. Gözəl. Gözəl. Hər şey qaydasında. Hər şey çalışır. Yaxşı, indi mənə bir şey lazımdır ki, bura giriş etmək istədiyində bizi ora yönləndirsin. Orada yönləndirmək üçün dediyimiz kimi biz neyəcəyik? Biz bütün hamısını, bütün rootlarımızı bu rootun aşağısında yazmağımız lazım. Əslində burada artıq home'umuz yox. İndeks və burada da
indeks deyicik. Home deyə bilərik əslində. Adını home deyə bilərik. Qalsın home. Tamam. Yaxşı. Biz burada bir şey home yazmışdıq. Bir site var deyəsən. Hə, buna home deyək. İndeks yazmışdım. Xata atmasın. Ana səhifəyə giriş etdikdə bizi yönləndirməsi lazımdır. Yönləndirməsi lazımdır. Onun üçün qrup etməyimiz lazımdır. Gəlin belə bir şey edək. Baxın, bu kontrollerin içərisində mən front deyəcəm. Əslində, niyə belə yazıram ki, terminalımdan mən bir kontroller alaq edim. Və qrupa salaq. Onu da görmüş olun. PHP artisan deyəcəm. Make controller Azərbaycan dilində qalıb. Make controller və burada bir front atacağım. Front qovluğu. Front qovluğunun içərisində elə indeks olsun. Tamam, olsun. Index controller. Index controller və mənə başqa heç nə də lazım deyil. Əla, front control, index control. Bu home controlleri mən artıq silə bilərəm rahatlıqla. Gəlirəm bura. Gəlirəm öz controllerimə. Və deyəcəm ki, public function index. Tamam, güzəl. Və return with. Bu da mən hara yönləndirsin. Əslində, bu mən hara yönləndirsin. Bu da burada bir home açarı, home ataq. Öyle indeksi yönləndirsin da mənə. Hə? İndeksin modu da düzdür. Burada başka ne edə bilərəm ki? Tamam, indeksə yönləndirsin mən. Yəni düşünün ki... Aha, indeksə yönləndirdim mən. Gəlirəm bura. Deyəcəm ki, burada... Heç mənə bu da lazım deyil. Belə bir şey deyəcəm. Deyəcəm ki, root... Group... Root grupun demək... namespace'i namespace demek front yani ne diyelim namespace front ve frontun içerisinde prefix falan hepsine lazımdı. Bir de bende middleware lazımdı. Middleware out, yani qeydiyyatdan keçmiş insanlar olsun orada yalnız. Ve function'ımı atıram. Gözəl. Artık bunun içerisinde mən rahatlıkla root yaza bilərim. Root git ana səhifəyə. Ana səhifəyə bir istek göndərildisə sən onu neyinəcəksən? Sən onu index kontrollerdən class deyib və onun indeksinə gedəcəksən. Bunu da burada atacağım və indeksinə gedəcəksən və name-i də olacaq home. Gözəl. Möhtəşəm. Nə dedim? Dedim namespace-i front olanın, front olanın içərisində bir də as deməyim lazım, hə? As deməyim lazım ki, frontun içərisində front bir de as demem lazım. Yani ki front nokta. Bu mənə lazımdır. Mən artık ünvanı yazanda front nokta yazacağım. Bakın bak buradaki kimi. Burada mütləq yazmalıyam front nokta. Ki xata atmasın. Front nokta home. Yani deyim frontun içerisindeki indeksi gideceksin sen. Home deyəndə artıq mən biləm ki, bu indeksin, indeks kontrollerin içərisi çalışacaqdır. İndi baxaq. Bismillah, baxaq. Root login tapılmadı. Root login not found deyir. Not defined. Tapılmadı deyir. Səhv eləmirəmsə, bu yerin, bunu əlavə etməyim lazımdır. Yəni, biz demişdik ki, çünki əgər biz həmin out paketindən, scaffolding paketindən istifadə ediriksə, onda məcburuq bunlardan istifadə etmək. Yəni necə məcburuq? O etmədə bilərik. Yəni biz
daha rahat bir əlavə etməyimiz üçün, daha gözəl öz rahatçılığımız üçün də belə deyim, yəni middleware-i bircə dəfə əlavə etdik. Artıq bunun içərisində, yəni bu qrupun içərisində nə root yazırsan yaz, artıq ona qorunmuş bir out işləri onun hamısına tətbiq olunacaqdır. Yoxsa biz gəlib burada yazmalıydıq ki, burada hamısını yazmalıydıq ki, public function constructor. Bunların hamısını yazmağımız lazım idi. O da və onun da içərisində middleware out işləri, yəni bu klas çağırıldığında ilk olaraq sən yoxla gör o qeydiyyatdan keçmiş adamdır, adam deyil və s. Bu işlərdən azad olmağımız üçün bircə dəfə qrup əlavə etdik və həmin qrupa da biz bircə dəfə middle təyin etdik və artıq rahatlıqla biz hamısını qorunma tətbiq etmiş olduq. Baxın, giriş etmək istədikdə mənə login atır ki, yəni qeydiyyatdan keç, daha doğrusu daxil ol, sistemə daxil ol. Sistemə daxil olmaq üçün out-a gəlirəm və burada login controller var. Dediyim kimi bizdə baza hanı, yəni bazanı göstərim sizə. Bazada biz nə etmişik? Bazada biz custom açıram users. Users-ə gəlirəm və baxın burada biz bazada email etmişik. Yəni istifadəçi email yazmalıdır. Mən də dedim ki, email olmasın, username olsun. Həmçinin də onu da görmüş olasınız. İstəyirəm onu da göstərim sizə. Name-dən sonra bir username əlavə edəcəm. Tamam, username. Bu da varchar olsun. 50 bəsdir məncə. Və bura bir username yazacağım. Olsun, my Rızayev. Düz yazmadım deyiz. My Rızayev. Tamam. Olsun belə və burada mütləq users də dəyişməyim lazım. Bunu dəyişin, özünüz üçün deyirəm. Sabahsız günü siz migrate etdikdə baxacaqsınız ki, bu hardan gəldi və s. və laxı deməyəsiniz deyə. Bunu mütləq dəyişin. Uzunluğu da 50. Əla. Həmçinin user də əlavə etməyim lazım burada. Username. Tamam. Gəlirəm. Authenticate users. Bunun üzərinə klik edirəm. Kontrolu basılı tuturam. Və sol düyməyə klik edirəm. Baxın, show login, auto login səhifəsinə gedir. Və burada məndən bir yoxlanma tələb edir. Yoxluyur. Username. Username. Bax, bu username deyil. Bu username-ə gəldim. Baxın, görsün burada email göstərir. Return email. Mən də email deyil. Tamam, ok deyirəm. Username. Deyəm ki, sən email deyil, username ilə giriş et. Username nə dedik? May Rızayı. Və birdən də onu göstərim ki, bu giriş etdikdən sonra hara yönləndirəcək. Onu da baxmağımız lazım. Giriş etdikdən sonra home-a yönləndirəcək. Home-da o home-dur. Tamam. Bizdə də o home hansıdır? İndeksə. İndeks kontrolu da ki, indeksə gedir. Lakin bizdə home elə deyil axı. İndi baxarıq. Görək xəta atmasa onu baxın. Front.home-dur. Burada bir dəyişiklik edərik ki, burada belə home deyil. Yox, bu deyir home səhifəsinə yönləndir. Home səhifəsinə deyil, ana səhifəyə yönləndirəcəksən sən. Tamam. Name deyil. Name yazmayıb. Home səhifəsinə deyil, birbaşa yönləndir. Yaxşı gələk. May Rızayev parol nə yazmışdım? Səhifə məsələn 1, 2, 3, 4, 5, 6, 7, 8 yazmışdım. Hə, bismillah, baxaq. Page expir. Vaxtı qutarıb page-in. Vaxtı qutarmayıb page-in nəzərində. Burada mən action yazmamışam sadəcə olaraq. Action-ə gəlirəm. Və root. Login deyirəm. Və burada CSRF tokenimi mütləq yazmağım lazım. Nələ? Ayrı zayıf. 2, 3, 4, 5, 6, 7, 8 deyirəm. Hə, baxaq. Nəsə xata atdı.
Lakin xətanı göstərmədi. Xəta attı, xətanı göstərmədi. Xətanı göstərməmiz üçün belə bir şey deyək. Heç bu lazım deyil. Elə burada xətanın hamısını göstərməmiz üçün. Gəlirəm bura. Laravel.com. Documentation. Validation da olmalı səhv eləmirəmsə. Yəni validation da doğru. Display-də hara getdik? Display budur errors. Tamam budur. Aha. Hamısını göstərsin mənə. Elə burada göstər. Və baxaq görək burada sorun nədir bizdə. Demək my zayı deyiləm və 1, 2, 3, 4, 5, 6. Aha, username field is required. The password field is required. Suçmadım. Yəni ki o required nədir? Mən yazmışam axı, yəni. Necə yəni required olur? Yəni qorunur deyir. Yəni, biz bildik də qorunur yəni. Yazdıq axı biz də burada. Yaxşı, bir dənə eləcə deyim. Baxın, boş giriş edirəm. Yenə mənim onu deyir ki, yəni bu da qorunur, bu da qorunur. Ola bilər orada username, email kimi yoxlasın. Baxaq, bir də baxaq. Hə, yəni ki, çünki hamısı qayıdırıq bura, yenə burada nə yoxlanır? Request-dən gələnlərin hamısı yoxlanır. This login, tak, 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 tak. Send login və burada username required, password required deyir, string deyir, username və password da string deyir. Validation-lərini keçdikdən sonra validation-ə keçdikdən sonra send login request. Yox, onun heç bir fərqi yoxdur. Bu username. Username yazmışıq. Yəni bu fərq eləməməlidir. Yəni giriş etməsi lazım burada. Bey, name verməliyik biz. Username, hə, name verməliyik. Və burada da password. Name password. Hə, bismillah, baxaq. Möhtəşəm, super. İnşallah növbəti dərsdə biz bunları düzəldərik və yavaş-yavaş bir müştəriləri əlavə edərik. Növbəti dərsdə